Suriyada da zəlzələ ağır fəsadlara səbəb olub. Dağıdıcı təkanlar nəticəsində həlak olanların sayı 2500 ötüb, yaralıların sayı 4654-ə çatıb. İdlib, Hələb, Həma, Laskiyə və Tartus bölgəsində axtarış xilas etmə əməliyyatları davam edir. Zəlzələ nəticəsində dağıntılar altında qalan 2 azyaşlının görüntüləri isə dünyada gündəmə çevrilib. İdlibdə azyaşlı bacı və qardaş saatlar sonra xilas edilib. Uşaqların xəstəxanaya çatdırıldığı və vəziyyətinin yaxşı olduğu bildirilir.